Hər vaxtınız xeyir xanımlar, necəsiniz? Mən Şəmkili Zeynəb kanalından hamınızı bircə salamlayıram. Çərşənbəniz, qabaqdan gələn Noruz bayramınız mübarək olsun. İnşallah sizlər də hazırlayarsınız, bişirərsiniz. Mən də hər şey hazırlayıram, bişirirəm, düşürüm. Hamısını çəkə bilmirəm. Bilirsiniz ki, çəkmək də o qədər asan deyil. Baxın, buradan başladım güllərimdən. Yaşılla ağ rəngli güllərimdir bunlar. Dedim bir sizə də göstərdim. Burada balacalarım da. Baxın, iki qabda balacalar. İki qabda böyüklər də çox gözəldilər. Ucları, tadı, hamısı çox qəşəng güllər olublar. İnşallah sizlər də əkərsiz, gül sevərsiz, sevməyənlər üçün deyirəm. Onsuz da bizim xanımlar hamısı gül sevən olurlar. Baxın belə. Bu balaca olandır. Bu da balaca olandır. Bunun da dibində ilan kaktusu deyirlər var. Kalonşa var. Bunun da dibində həmişə yaşıl bir gülüm var. Bu ondan da qırlandı. Elə bir bastırıram. Hası bitti, bitti. Bax belə. Çox gözəldirlər, çox, çox gözəldir, baxın. Adam qıymır əl vurmağa ki, əzlər, yarpağı qopar. Bu da ki, mum gülüdür. Buradan bir dənə budaq çıxardır. Bu biraz gecə mələ gələndi, ona görə də hələ ki, qalıb belə. Bunları burada qoymuşam, çöldə döyür bunlar, evin içərisində olanlarla, baxın. Biraz kənardan da götürüm, baxarsınız yaxından da. Yəqin ki, xoşunuza gəldi bu güllərim. Xoşunuza gələrsə də like eləyərsiniz, abunə olarsınız. Mən bunların sularını vermişəm, adi sularını. Vitaminli su da hazırlamışam. Kartof qabığıdır, soğan qabığıdır, sonra sarımsaq qabığıdır, biraz da köçdür. Bunların hamısı inşallah 2 gün qalsın, 1 gün 2 gün tökəndə göstərəcəm sizə. Baxın belə. Lan ucları elə bil. Bax belə. Uzanır, sonra yarpaq çıxardır balaca balaca. Bax belə. Sonra yarpaqları böyüyürlər. Bax belə. Çox gözəldirlər, çox. Bu adicə balaca bir qabdadır. Bax belə bir damcı. Bir stəkan kimi. Ancaq ki eləndi əmələ gəldi. Bu da ondan, bu ondan da gözəl görsənir. Yap belə yam yaşıl. Ağla bir yerdə, baxın, çoxlu budaqları var. Arxasını da görsədim, arxası var belədir. Görsünüz mü, çox gözəldirlər. Bunu da arxasını görsədim. Belə. Biraz bunun yarpağında qırmızı kimi var. Baxıram ki, bunlar yəqin gündə qalandadır. Ya kölgədə qalanda dəqiqləşdirə bilmədim. Görürsünüz mü? Yarpağında elə bir azca belə qıraqlarında qırmızılı kimi, rozbu kimi deyim. Var, baxın, var. Bunlar laf qəşəngdilər. Buradakilər də çox gözəldir. Balaca, təzə çıxardan yarpaqlar bunlar da. Çox sizləri yormaq istəmirəm. Yüngül bir video elədim güllərimə görə. Hələ bunda qırmızı yarpaq yoxdur. İnşallah yaxın bunda da olacaq. Hələlik yeni videolarda inşallah görüşənə dək sağ olun, sağlıqla qalın, özünüzdən müğayət olun.